Ekrana göründüyü kimi, yəni işi görən şəxs məlum deyil. Bütün zamanlara görə bu günləri məchul növü analiz edəcəyik. Məchul növdə nə bilmək lazımdır? Məchul növ cümlələrdə altına xətt çəkirəm. Feildən sonra həmişə tamamlıq önə çıxır. Nə çıxır önə? Tamamlıq. İndi bütün zamanlara görə məchul növü müəyyən edəcəyik. Birinci gəlirik indiki zamanımıza. Present simple, indiki qeyri-müəyyən, yəni indiki sadə zamanımız bir. İndiki sadə zamanımız. Cümləmizdə am, is, are, plus feil, qaydalıdırsa edlə olur, qaydasızsa üçüncü formada. Məsəl üçün, qaydalı feildirsə, like, məsəl üçün, şəkilçi artıracağam. Qaydasızdırsa, məsəl üçün, üçüncü forma geçmişsə, go-dur, go, went, düzdürmü? Üçüncü forması nədir? Gone. Yəni, üçüncü forması gələcək. Baxırıq cümləmizə. İndiki zamanda. I am invited to the wedding party every week. Bəli, baxıram ki, every week-ə görə indiki zamandır və nə olur? Əmzarım gəldi, filmin də sonu idi. Və yaxud da ki, the room is clean in the morning. Room, otaq təkdədir. İzimi verdim, qaydalı feilimi ed artırdım. Burada ümumiyyətcə nə bilmək lazımdır? İşi görən məlum deyil. Məsələn, birincidə baxaqın. I am invited to the wedding party every week. Deyirəm, hər həftə partilərə dəvət olunuram. Bilmirəm dəvət edən şəxs kimdir. Sonra burada the room is clean. Otaq hər səhər təmizlənir. Cars are made in Germany every year. Məsəl üçün, maşınlar Almaniyada hər il düzəldilir. Okay, yəni ümumiyyətcə düsturu bildik də. Əgər cümləmiz indiki zamandadırsa, am, is, are, feil, plus id, plus və yaxud da ki, üçüncü forma. Getdik, past simple, keçmiş zaman düsturu nədir? Was'um, were, feilimə id şəkilçisi və yaxud da ki, yeni üçüncü forma. Yenə, the room, was verəcəyəm, təkdədir. I was invited, cars, were verəcəyəm. Görürsünüz, burada qaydasız feil olduğuna görə drive, drove, driven. Üçüncü formanı yazdım kökündən dəyişənlərdən. İndiki zamanda əmzar plus feil ya idi, ya üçüncü forma. Keçmiş zamanda was, were, yenə feilimə ya ed, qaydalıdırsa, qaydasızsa üçüncü forma. Gələcək zamanda yenə shall be, will be ola bilər. Feilimin sonuna ya idi şəkilçi, ya üçüncü forma. Burada baxalım, sizin next month'ı görüm. Gələn il, gələcək zamanda will be, yenə idi şəkilçi verdim. Yenə otağı görürəm, will be, idi şəkilçisi artırdım. Yəni, hamısı belə qeyd olunur. Keçmişə nəzərən gələcək zaman ola bilər. Məsələn, future simple in the past. Burada da yenə would-un keçmişi, will-in keçmişi would, shall-in keçmişi should be. Yenə burada düstur olaraq eyni olacaq. Gəldik present, indiki davam edici zaman. İndiki davam edici zamanda necə olur? Düz. Am, is, are, being düsturdur. Yenə feilə idi və yaxud da ki, üçüncü forma artırılır. Məsəl üçün, I am being invited to invest academy now. Mən indi, now, hansı zaman göstərir indiki davam edici? Burada nə deyirəm? Mən indi invest akademiyaya dəvət olunuram. Əmim gəlib, düstur. Being'im gəlib, invited'im idim gəlib, düzdürmü? Sonra, tennis is being played at the moment. Tennis. Tennis hal-hazırda oynanılır. Yəni, tennisə görə iz verdim. Otaq olanda nə verirəm? Otaqlar olanda ar verirəm, cəm verirəm. Yenə feilimə idi, şəkilçisi idi. Being'dəki düsturdur, yəni. Being'in tərcüməsi zaten burada yoxdur. Tamam mı? Zaman göstəricilərimə görə bildim hansı zaman. Əsas diqqət eləyə düsturlara. Gəldik, sonra növbəti past continuous nədir? Keçmiş davam edici necə düzəlir? Was, were, yenə being, plus feilə id artırılır. Yenə qaydasızdırsa üçüncü forma. Yenə car-a görə was verirəm. Being düsturdur. Made də üçüncü formadır. Keçmiş zamanımda bildirirəm. Kompüterlər cəm olanda yenə were verirəm. Being verirəm. Repaired üçüncü formanı verirəm. Daha doğrusu qaydalı olduğuna görə ed artırdım. Burada qaydasızsa kökündən dəyişdim. Üçüncü forma. Gəldim present perfect, indiki bitmiş. İndiki bitmişin düsturu nədir? İndiki bitmişin düsturu burada qeyd edirəm. Yəqin burada silinib.
have və yaxud da ki has plus been plus ya fiilə ed artıracağım ya da ki üçüncü form olacaq. Burada da pəncərə indi sınıb, the window şüşədir, has been düsturumdur. Gördünüz mü? Həzi verdim. İkisindən birini verməliyim. Həzi verdim. Been üçüncü forma. Been düsturum. Broken üçüncü forma. Maşınlar olanda cəm olacaq. Have verirəm. Beenimi verirəm. Broken üçüncü formanı verəcəm. Bu indiki bitmişin düsturu idi. Keçdik. Past perfect. Keçmiş bitmiş zaman. Düsturum yenə had olur. Bunun keçmişi had. Been düsturum. Yenə feilim idi ya da üçüncü forma. Yenə. Cümləmiz belədir. Pəncərə sındırılmışdı. Yenə pəncərəm qalır yerində. Had düsturum. Been düsturum. Broken üçüncü formam. Break, broken üçüncü formam gəlir. Maşınlar yolda xarab olmuşdu. Cars had been, yenə düstur. Broken üçüncü forma. Down on the road, yolda xarab olmuşdu. Gəldik növbəti bizim gələcək bitmiş formalarımız. Belə də ola bilər. Məsəl üçün, yenə shall'dən, will'dən sonra have gələ bilər, been gələ bilər, feilə idi və yaxud da ki üçüncü forma. Məsəl üçün, the football will have been, yəni will have gördünsə artıq avtomatik will have gördünsə bunun been'in verməlisən, played at week. Bu nə deməkdir? Bu deməkdir ki, futbol 5-də oynanılmış olacaq. Okay. Sonra növbəti future perfect, keçmişə nəzərən gələcək bitmiş, yenə should, would, been artırılır, yenə idi. Football would have been played at 5 o'clock. Yəni futbol dünən 5-də oynanılmış olacaqdır. Yəni bunlar testdə nadir hallarda düşür, amma yəni düsturları bilmək. Düsturumuza yenə baxaq. İndiki zamanında əmizar feilə ya idi ya üçüncü forma. Keçmiş zaman olanda was were feilə idi və yaxud da ki üçüncü forma. Gələcək zaman olanda will be, shall be feilə idi və yaxud da ki üçüncü forma. Keçmişə nəzərən gələcək oldusa, yəni elə ki will'in keçmişi would və yaxud da ki should be feil yenə idi və yaxud da ki feilə hansı artırıram? Üçüncü forma olacaq. Sonra indiki davamıcı olanda am is are, being düstur ya ed ya üçüncü forma. Keçmiş davam edici olanda was were, being və yaxud da ki üçüncü forma. İndiki bitmiş olanda have'im, has'im gəlir, been'im gəlir və yaxud da ki ed və yaxud da ki üçüncü forma. Keçmiş bitmiş olanda had'im gəlir, been'im feilə idi və yaxud da ki üçüncü forma gəlir. Sonra növbəti future perfect olanda yenə will, shall, sonra have gəlir, sonra been, sonra ya üçüncü forma ya idi. Keçmişə nəzərən gələcək bitmiş olanda ya should olacaq, ya would, sonra been'im gələcək. Gəldik növbəti modal verbslər. Görək modal feillərin məchul növü necə olur. Modal feillərdən must var, have to var, should var, can var, may var, ought var. Yəni bunlardan sonra mütləq be artırıram. Modal feillərinin məchul növü özlərindən sonra mütləq be artırılır. Sonra feilə yenə idi. Məsəl üçün belə olur cümlədə. Məsəl üçün must be, be-mi verirəm. Məsəl üçün clean sözü olanda clean ed verirəm. Düzüm, çünki must modal feilimdir. Be verirəm. Clean qaydalı feilim id şəkil də verirəm. Modal feilləri verirəm. Must, have to do, should do, can do, could do, may do, ought do. Bunlardan sonra mütləq modal feildən sonra be gəlir. Sonra qaydalı feildirsə ed artırıram. Qaydasız feildirsə üçüncü formada gəlir. Məsələn, maşınlar yuyulmalıdır. Cars, must'ım var. Be də vermişik. Wash qaydalı feil olduğuna görə idə vermişəm. Okay. Görək məchul növdə olan cümlələr hansıları məchul növdə deyil. 1. Cümləmiz zeri, zira, zevo, zevo ilə olarsa məchul növ deyil. Obyekt əvəzlik olarsa məchul növdə deyil. Cümləmizdə obyekt əvəzlikləri varsa nə deyil? Məchul növ deyil.
Sifət isə zərf sonda gələrsə, cümləmizdə yəni sifət